Azərbaycan xalqı milli lider Heydər Əliyevin xatirəsini yad edir. Onun ruhuna ehtiramını bildirmək üçün vətəndaşlar Fəxr Xiyabana gələrək milli liderin məzarını ziyarət edir. Həmçinin dövlət və hökumət rəsmiləri, nazirlər, komitə sədrləri, millət vəkilləri ziyarətdə iştirak ediblər. Eləcə də sadə vətəndaşlar, vətən müharibəsi qaziləri səhər saatlarından başlayaraq Fəxr Xiyabana axın ediblər. Onun davamçısı olan Ali Başkomandan İlham Əliyev tərəfindən yerinə yetirildi. Qətiyyətli, əzmli bir qələbə ilə Azərbaycan xalqı tarixi bir günlər yaşadı. Bu, ulu öndərimizin həmişə karşısıydı. Möhtərəm Cənab Prezidentin rəhbəri ilə, müzəffər ordumuzla qazanılmış, döyüşdə qazanılmış qələbə o deməkdir ki, Azərbaycan, Heydər Əliyevin sözlərlə demək olsa, Azərbaycanın müstəqilliyi əbədidir və dönməzdir. Müasir Azərbaycanın yaradıcısı, ulu öndər, Allah ona rəhmət eləsin. Bugün Azərbaycan bildiyiniz kimi dünyada, beynəlxalq müstəvidə uğurla, dayanıqlı, irəli gedən, addımlayan, müstəqil, sivil, və bu günləri böyük qururla qeyd etdiyimiz kimi suverenliyini tam bərpa etmiş bir ölkə kimi addımlayır. Ulu öndərin sözləri həmişə yadımıza gəlir. Gün gələcək, Azərbaycan günəş kimi dünyaya doğacaq. Və bugün bugün gəlibdir. Azərbaycan dünyaya günəş kimi doğubdur və hamımız da bununla qurur hiss edirik. Allah ulu öndərin ruhunu şad eləsin. Ulu öndərin barəsində biz müxtəlif mövzularda müxtəlif geniş danışa bilərik, amma sırf bu günləri Qarabağla bağlı ulu öndərin Qarabağın bax bugünkü günü görürdü və bugünkü günün olması üçün bu zəfərimiz üçün əlindən gələni etmişdi və bütün onun bugünkü bu bizim belə deyək də əldə etdiyimiz qələbələ biz bir daha ona minnətdarıq. Biz şadıq ki İlham Əliyev, Cənab Prezident İlham Əliyev ulu öndər Heydər Əliyevin vəsiyyəti olaraq Qarabağı işğaldan azad etdi. Və biz gənclərə bu meydanı verdiyinə görə Cənab Ali Başkomandana dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Və biz çox şadıq ki, müstəqil Azərbaycanın gələcəyi naminə, müstəqil Azərbaycanın inkişafı naminə Cənab Ali Başkomandan bütün səyləri nəticəsində hər bir inkişafa doğru gedib çatacaq. Allah rəhmət eləsin, başımız sağ olsun, dövlətimiz var olsun. Heydərliyim qəbrini ziyarət elədik. Əsas o idi, onu ziyarət elədik, onun quruculuğunda. Yəni, döyüşə onun haqqı ilə, onun övladı Cənab Prezident İlham Əliyevin göstərişi ilə biz zavallara şərait yaratdı, döyüş şərait yaratdı, torpaqları işğaldan azad etdik.